Aşağı cədvəllərə aid olan bu sualda cədvəlin sol küncündə görülür ki, burada toplama əməliyyatından istifadə olunub. Yəni, S ilə A'nın kəsişməsində olan B üstə gəl 4 onların cəmini göstərir. A üstə gəl S bərabərdir B üstə gəl 4-ə. Həmçinin B ilə S'nin kəsişməsində olan 18, B üstə gəl S bərabərdir 18 və A ilə B'nin də kəsişməsində S kvadrat. Yəni A üstə gəl B bərabərdir S kvadrat. Əvvəlcə bu sistemi tənliyə həll etməmişdən bizə verilən minimum A üstə gəl B bölünsün S-yə baxaq. A üstə gəl B bölünsün S. Biz bilirik ki, A üstə gəl B S kvadrata bərabərdir. Onda buradakı A üstə gəl B'nin yerinə S kvadrat yazsaq, bölünsün S olur və nəticəni tapırıq S. Deməli, minimum A üstə gəl B bölünsün S, elə minimum S deməkdir. Minimum S, üstə gəl maksimum S. İndi S-ni tapmaq üçün digər bütün dəyişənləri S ilə əvəz edirik. Məsələn, buradan B bərabərdir 18 çıxılsın S. Əgər B-nin burada yerinə 18 çıx S yazsaq, A üstə gəl S bərabərdir 18 çıx S B-nin yerinə yazdıq. Üstə gəl 4. Buradan da biraz sadələşdirsək, A bərabərdir 22 çıxılsın 2 S. Deməli, həm A-nı, həm B-ni S ilə əvəz etdik. Onda hər ikisini gətirib bu tənlikdə A-nın yerinə 22 çıxılsın 2 S, üstə gəl B-nin yerinə 18 çıxılsın S, bərabərdir S kvadrat. S kvadrat 2 S və S, mənfi 3 S, S kvadratın yanına keçirdəndə olur müsbət 3 S, 22 ilə 18, 40, digər tərəfə keçirdəndə olur mənfi 40. Bərabərdir 0 kvadrat tənliyini alırıq. Buradan vuruqlara ayırsaq, S üstə gəl 8, vurulsun, S çıxılsın 5 taparıq. Əgər belədirsə, onda S-nin birinci kökü mənfi 8, S-nin ikinci kökü isə müsbət 5 olar. Bizdən minimum S, ən kiçik həlli mənfi 8, maksimum S isə böyük həlli müsbət 5-dir. Və mənfi 8 ilə müsbət 5-in cəmi mənfi 3. Yəni doğru cavabımız olacaq Y variantı.